bugün şehidimiz Alışan Lamalı'nın mövlud günüdür. Allah bütün şehidlerimize rahmet eylesin, məqamlarını uca eylesin. Allah şehid analarına, atalarına səbir versin. Bizi de tək koymurlar, həmişə yanımızda olurlar, dərdimizə şərik olurlar. Amal uzaqda olsa da, yani həmişə bu şehid valideynleri bizim yanımızdadır. Ne bileyim, amaldan o kadar danışsam da, yani bitmez. Amal çok fəxr edici bir oğul idi. Ona layık idi. Ona göre amalın ne kadar yolunda əziyyətdə çəksük, halal-halal xoşu olsun. Nöşün amal o kadar zəhmət keşiydi, qayğı keş bir uşaq idi. Heç vaxt incitməzdi. Yani çəşi bir gün incidərdi məni, o incitdikləri adama yandırardı. Ne bileyim, fəxr eləyirəm amalın bir sözünün ki, amal kimi oğulun anasıya. Allah ruhunu şad eləsin. Bütün şəhidlərimizin məqamı ucu olsun. Ne deyim, Allah heyrana anamıza da, bacımıza da Allah səbir versin. Yerdə qalan evlatlarına xeyir qismət eləsin, gözəl günlər qismət eləsin inşallah. Bütün şəhidlərimizin ruhları şad olsun, məqamları həmişə ucada olsun. Bizim için çok çetindi ama ne diyeyim, yine de Allah səbir versin hamımıza. Allah amal velamızı onun timsalında olan bütün şehitlerimizin məqamını ucu eləsin. Ruhları şad olsun. Onlar dünyada en aziz şirin şey olan öz cavan canlarından keçiblər. Öz cavanlıqlarını bu torpağa, bu vətənə qurban eləyiblər. Allah məkanlarını cənnət eləsin. Bütün valideynlərə səbir versin. Heyrana bacı, Allah size de çoklu səbir versin, yerde kalan balalar, güzel günlerin görəsən. Bundan sonra heç vaxt Allah sızıllatmasın, heç bir eve şehit haberi gelmesin. Allah qazilərimizə de can sağlığı versin, dözüm versin, səbir versin, əskərlərimizi qorusun. Günlerin şehit Alışanlarla kardeşimizin cennette kimi olduğu Allah kardeşimizin ruhunu şad eləsin, Allah. Cəmi şəhidlərimizi İmam Hüseyn Aleyhisselamdan məşhur edəsin. Şübhəsiz ki, onlar cənnətdədirlər bu. Allah Teala Qur'an-ı Kerimdə də deyir, hədislərdə də var ki, şəhidlər diridirlər, onlar ölmürlər və cənnətdədirlər. Allah şəhid analarına, atalarına səbir versin. Allah bu acını bir də xalqımıza, millətimizə yaşatmasın. Bu cür kişilərə biz ömrümüzün sonuna qədər borcluyuq. Niyə? Çünkü biz evimizde rahat yatanda rahatçılığımızı bu kişiler ön cephede, müharibede düşmanlarımızı cevap vererek təmsil edirlər. Ama biz bu kişilere son nefesimize kadar borcluyuz. Çünkü bu kişiler sinelerin siper edirlər. Azerbaycan için, Azerbaycan xalqı için, vətəni için sinelerin döyüş meydanında siper edirlər. Düşmanın mermilerine, güllelerine, söz yok onların. Düşmanların mermileri, gülleleri bizim kardeşlerimizi öldürmedi. Bizim kardeşlerimiz onları məhv elədi, cəhənnəmə məhv elədi. Onların mərmiləri, onların güllələri isə bizim kardeşlerimizi məhz kimi şəhadətə uzatdı. Şəhid oldular. Yani diri oldular, yaşadılar və yaşayacaqlar da. Bugünkü gündə bizim hamımızın borcu var bu kardeşlere, bu döyüşçülərə, bu veteranlara, qazilərə. Hamısına bizim borcumuz var. Thank you.